Hər birini salamlayıram, hörmətli müəllimlər. Bu video izahımızda MHŞM ədəd aracılıqlar, seslilər test 6-nın izahını verəcəm. Gəlin başlayaq birinci sualda izahımıza. Birinci sualda nə deyilir? Birinci sualda deyilir ki, 1A ədəddir, üstə gələk 2A, təbii ki bu 2 rəqəmli ədədlərdir. 3A üstə gələk və s. üstə gələk 9A bərabər 486 olarsa A-nı tapın. Mən bunları açsam 10, 20, 30, 10, 20, 30, 40 və s. 90 üstə gələk. Bu da 9 dənə A var, düzdürmü? Üstə gələk 9A bərabər 486. 1-dən nə qədər ədədlərin hasili, yəni ondan 90-a qədər ədədlərin cəmi 10-20, 10 artmaqla təbii ki. 90 üstə gələk 10, bölünsün 2, vurulsun, sizlə fərqi 10-dur. Üstə gələk 9A bərabər 486. Bu 100 edir, 103 bölündə 50, 500, 500 üstə gələk, daha doğrusu 450, üzrəsən 450. 450, 45, 45'i 2'ye vuranda, ona vuranda 450 üstə gələk. 9A bərabər 486, 9A bərabərdir 36, A bərabər 4. Doğru cavab oldu, 1, B variantı. İkinci suala gəlin baxaq. B3 bölək B6, B3 bölünsün B6 bərabərdir, 8 bölünsün 27 verib. Şərtini ödəyən B-nin həndəsəsi və bir də verib ki, B3 plus B5 bərabərdir 117. Şərtini ödəyən həndəsi silsilə üçün B1-i tapın deyil. B1 bərabərdir sual. Necə tapaq? B3 bölək B6 bizə 1 bölünsün 2-nün kubunu verir. Bərabərdir 2 bölünsün 3-ün kubu. Buradan deməli 1 bölək 2 bərabərdir. Əgər 3-də 2-dirsə, 2 bərabərdir olacaq 2-dir. 2-nü tapmış olduq. B2-yi yazaram ki, B1 2-nün kvadrat plus B1 2-nün üstü 4 bərabər 117. Yerinə gətirib qoysam, B1-i çıxardıram ortaq vuruq kimi, 2 kvadratı, yəni 4-də 9, 2-nün üstü 4, 16-da 81 bərabər 117. Buradan B1-i soruşur bizdən, B1-i tapsaq, B1 bərabər, deməli 117 vurulsun, ortaq məxrəc 16-da 16 qalxdı sürətə bölmədi, çünki vurmaya çevrilir. 9 dəfə 4-ün 36, 36-ın 81 gəlsəm, elə 117 olar. Düzdür. Bunlar getdi, qaldı 16. Doğru cavab oldu. 2, B variantı. Üçüncü sual. B-nin həndəsi silsilənin 8-ci həddi x, B 8 bərabər x olsun. 11-ci həddi B 11 bərabər y olarsa, 14-cü həddi tapın. B 14 bərabər sual. Deməli, əgər mən B 11-i B 8-ə bölsəm, y bölə x alaram. B11-in B18-ə nisbəti 2-nün kubunu verir. Bərabər Y bölək 8. Y bölək X daha doğrusu. B14 soruşur. B14 bərabər yazaram ki, B11 vuraq 2-nün kubu. B11-imiz nə idi? Bizim Y idi. 2 kubu nə idi? Y bölək X bərabərdir. Y kvadrat bölünsün. X doğru cavab oldu. 3 E variantı. 4-cü sual. A-nın ədədi silsiləsində A2-nin kvadratı bölünsün. A1 üstə gələk A3. Plus A3-ün kvadratı bölünsün. A2 üstə gələk A4 üstə gələk A4-ün kvadratı A3 üstə gələk A5 bərabər 24. Bərabərliyi doğru olarsa A3-ü tapın. Deməli, mən belə yaza bilərəm. A1 plus A3 bizə 2 dənə A2-ni verir. Yəni A2-nin kvadratı bölək 2A2 plus A3-ün kvadratı bölək A2 plus A4 də bəzəyə 2A3-ü verər. Üstə gələk A4-ün kvadratı bölünsün 2A4 bərabər 24. Bax, bunlar demək olar ki, ixtisar getdi. Nə qaldı? A2 üstə gələk, A3 üstə gələk, A4 bərabər 24-ü 2-yə vuranda 48. Bizdən A3 soruşur da, A3 bərabər sual. A2-lə A4-ün cəmi 2A3-dür. Üzərinə bir A3 gələrəm bərabər 48. 3A3 bərabər 48. A3 bərabər 16. Doğru cavabı oldu. 4A variantı. 4A variantı. 5-ci suala gəlin baxaq. A-nın ədədi silsilə veribdir. A2-nin kvadratı bölünsün. A1 üstə gələk. A2 üstə gələk. A3 üstə gələk. A3-ün kvadratı bölünsün. A2 üstə gələk. A3 üstə gələk. A4 üstə gələk. A4-ün kvadratı bölünsün. A3 üstə gələk. A4 üstə gələk. A5 bərabərdir 20 olarsa. Bax, A1-lə A3 bizə 2A2-ni verir. Üzərinə 1A2 gələndə 3A2. 3A2 üstə gələk. A3-ün kvadratı, bu da bizə 3A3-ü verir. Üstə gələk, A4-ün kvadratı bölünsün 3A4 bərabər 20. Deməli, bunlar ixtisar gedir. Nə qaldım? Bunlar getdi, görsünüzmü? Bunlar gedər. A2 üstə gələk, A3 üstə gələk, A4 bərabər 23-ə vursam 60. Bu mənə A3-ü verir, 3A3 bərabərdir 60, A3 bərabər 20. Bizdən də nəyə soruşurdu? Elə A7 bərabər 44 verib deyə əlavə bizə olaraq. A7 bərabər 44 verib şəhətdə silsilə fərqini soruşur. Deməli, A7-dən A3-ü çıxsam bərabər 4D qalar. Yəni 44 minus 20 bərabər 4D, D bərabər 6.
Doğru cevabı oldu. B, C variantı. Altıncı sual. B'nin de silsiləsində B2'nin kubu bölünsün. B1, B3 hasilləri. Üstə gələk. B3'ün kubu bölünsün. B2'yi vuraq B4. Üstə gələk. B4'ün kubu bölünsün. B3 vuraq B5 bərabər 128 veribdir. S3 iç üç hədinin cəmi 32 olarsa Q'nu soruşur. Gəlin tapaq. B1, B3 bizə B2'nin kvadratını verir. Ona görə yazarıq bölünsün B2'nin kvadratı. Üstə gələk. B3, B3'ün kubu bölünsün B3'ün kvadratı. Üstə gələk. B4'ün kubu bölünsün B4'ün kvadratı. Bərabər 128. Deməli bunlar ixtisar gedir. Nə qaldı? B2 üstə gələk. B3 üstə gələk. B4 bərabər 128 oldu. İndi bura bir elə bir hər tərəfi bir B1 əlavə edərəm. Bax belə B1 əlavə etdim. Olar mı belə? Sonra buradan B1 plus B, yəni ilk 3 ədədin cəmi yerinə 32 yazaram. 32 üstə gələk. B1 Q'nun kubu bərabərdir. Amma B1-i verməyib bax bizə. Yaxşı B1 əlavə etməyim. Çünki B1 verməyib. Açın bunu. B1, bax burada B2 ilə B4-ün cəmi B6, B3-ün kvadratını verir. Yox. B3-ün kvadratını verir. B3-ün kvadratı vurulsun. B3 bərabərdir 128. Buradan da B3-ün kubu bərabər 128. Amma burada niyə vurma oldu? Bir dəqiqə. B3-ün kvadratı üstə gələk. B3 bərabər 128. Aha. B3-ü bir T-nin əvəz etsəm. B3 bərabər bir T olsa. T-nin kvadratı plus T minus 128 bərabər 0. Gəlin buradan S3-ü açaq. B1 vurulsun. Q-nun kubu minus 1 bölünsün. Q minus 1. Q minus 1 bərabərdir 32. Q minus 1 açaram ki, B1 vurulsun. Q minus 1 vurulsun. Q kvadratı plus Q plus 1 bölünsün. Q minus 1 bərabər 32. Bunlar getdi. B1 bərabər oldu. 32 bölünsün. Q kvadratı plus Q plus 1'e. İndi buradan B1 ortak vurur kimi çıxarsam, Q plus Q'nun kvadratı plus Q'nun kubu olur. Bərabər 128. Hətta buradan B1 Q'nu da çıxarsam, 1 üstə gələk Q plus Q'nun kvadratı bərabər 128. İstəyirsiniz buradan Q'nun kvadratı üstə gələk Q plus 1 taparam. 32 bölünsün B1. Düzdür. Bax bunun yerinə yazıram ki, B1 vuraq Q vurulsun. 32 bölünsün. B1 bərabərdir 128. B1-lər getdi. Q də bərabərdir 128. 32 bölündə 4. Doğru cavab oldu. 6 D variantı. 7-ci suala baxaq. Aynın da silsiləsində A1 və A3 hədləri, A1 və A3 hədləri 4x-in kvadratı minus 24x plus 11 bərabər 0. Bu tənliyin kökləri olarsa bizdən soruşur A2 bərabər sual. A2-ni tapın deyib. Gəlin bu tənliyi həll edək. Deməli, tənliyin kökləri cəmi A1 üstə gələk A2 bərabərdir. 24 4-ə bölündə 6-ya bərabərdir. Tənliyin kökləri hasili isə vurulsun A2, A3, A1 və A3-dən gedir söhbət bərabərdir. 11 bölək 4-ə bərabərdir. İndi baxın, A1 plus A3-dür bu təbii ki. A1 plus A3 əgər 6-ya bərabərdirsə, bu bizə 2 dənə A2-ni verir bərabər 6, A2 bərabərdir 3. Doğru cavab oldu B variantı. Sual 8, 8-ci sualda nə deyilir? Aynı da silsiləsində A8 kvadratı minus A2-nin kvadratı bölünsün 2D plus 6. Aha, 6 A9 bərabər 180 olarsa A7-ni tapın. Gəlin baxaq. A8 minus A bu neçə idi? 2-di. Kvadratını yazaram ki, A8 minus A2, A8 üstə gələk A2. A8 minus A2 mənə nəyi verir? 6 tane D-ni verir. Düzdür mü? 6 vuraq D yazaram. Bölünsün 2-di. 2-diyə böləndə nə qalır? 3 qalır. Plus 6 dənə A9 bərabər 180. A8 plus A2 mənə 2A5-i verər. Düzdür mü? 3 dəfə 2-nin 6-nı çıxarsam, A5 üstə gələk A9 bərabər 180. A5 plus A9, 6 vurulsun, 2 dənə A7-ni verər 180. 180-i 6-ya bölərəm 30. A7 bərabər 32-yə bölərəm 15. Doğru cavab oldu 8, C variantı. 9-cu sual, B-nin həndəsi silsiləsində B4 vurulsun, B5 vurulsun, B6 bərabər 27-dir. B8-i verib bizə 192 silsilə vurğunu soruşur. B4-lə B6 bizə nəyi verir? B5-in kvadratı. Bunu da bir B5-ə vursam B5-in kubu bərabər. Çünki kubu B5 bərabərdir 3. İndi B8-i mən B5-ə bölsəm mənə Q kubu verir. Yəni 192-ni 3-ə bölsəm Q-nun kubu 64 bərabər Q kubu. Q bərabər 4. Doğru cavab oldu. 9 D variantı.
10-cu sual. B-nin həndəsi silsiləsində 3-cü dərəcədən B3 vuraq, B5 vurulsun, B7. Bərabər 6. Sonra B8 bərabər 48 olarsa B1 plus 2 cəmin tapın. B3, B7 bizə B5-in kvadratını verir. 3-cü dərəcədən B5-in kubu olur. Bunlar da bir-birini apardı. Qaldı mı B5? B5 bərabər 6. Düzdür. B8 nəyə verir bizə? 48. Onda B8-i B5-ə bölsəm, 2 kub alaram. 48-i 6-ya bölsəm, 8. 2 də bərabər 2. 2-ün tapdıq 2. İndi B1-i tapaq. B5 bərabərdir. B1, 2-nün üstü 4. Onda buradan B1 bərabərdir. B5 bölünsün 2 üstü 4. B5-im 6. 2 üstü 4 də 16. Düzdür. O da bərabərdir. 8-də 3. Bizə nəyi soruşur? 2 üstə gələk B1 cəmin soruşur. B1-im 8-də 3. Üstə gələk 2 bərabər 2. Tam 8-də 3. Doğru cavab oldu. 10 B variantı. 11-ci sual. Aynı əzalanın həndəsi silsiləsində azalan deyirəm. A3 minus A1 üstə gələk modulda A4 minus A2 üstə gələk modulda A5 minus A3 bərabər 24. Azalan olduğuna görə A3 A1-dən kiçikdir, mənfidir. Mənfidir, mənfidir. Modullar üçün də mənfidir. Çünki azalan həndəsi silsə belədir. Baxın, 9, 2 kəz azaldıram, 7. Ədəd silsə daha doğrusu 5. Görürsünüz, 3. Təbii ki, mən A3 budur. 5-dən 9 çıxanda mənfi alınır. Ona görə də mənfi olacaq. Yazaram A1 minus A3 üstə gələk. A2 minus A4 üstə gələk. A3 minus A5 bərabər 14. Deyini soruşur bizdən. Müsbət mənfi A3-lər. Sonra, var mı başqa bir-birinə aparan? A3, A1, A4, A2, A5, A3. Aha. Sizlə fərqini soruşur. A1 üstə gələk A2. Minus A4 minus A5 bərabər 14. Açaram A1 üstə gələk A1 plus D minus A1 minus 3D minus A1 minus 4D bərabər 14. Müsbət mənfi A1-lər gedər. Deməli 7 mənfi 6D. Bir deyək, düz oldu mu? A3 minus A1 minus bir də misala baxım. A3 minus A1 üstə gələk A4 minus A2 üstə gələk. Üstə gələk də mən bunları doğrudur. Üstə gələk A5 minus A3 24. Mən niyə 14 yazmışam bəs? 24, 24. Aha, buradan alıram ki, 6. Mənfi 6 deyə bərabər 24. Deyə bərabər mənfi 4. Doğru cavab oldu. 11 A variantı. 12-ci sualda nə deyilir? A-n artan ədədi silsiləsində veribdi bizə bu tipdə bir misallar. Artan olduğuna görə birinci modulun için mənfi, ikinci modulun için müsbət. Üstə gələk A3 minus A4 artan olduğuna görə mənfi. Üstə gələk A5 minus A4 müsbət bərabər 20. A3 bərabər 16 olarsa A1-i tapın. Yazaram A2 minus A1. Üstə gələk A3 minus A2. Müsbət mənfi A2-lər getdi. Üstə gələk A4 minus A3. Müsbət mənfi A3-lər getdi. Üstə gələk A5 minus A4. Müsbət mənfi A4-lər getdi. Bərabərdir 20. Nə qaldı? A5 minus A1 bərabər 20. Bu bizə 4D-ni verir bərabər 20. D bərabərdir 5. A3-ə yazaram ki, A3 bərabər A1 plus 2D. A3-ün qiyməti 16 bərabərdir. A1 plus 10. A1 bərabər 6. Doğru cavab oldu. 12 C variantı. 13-cü sual gəlin baxaq. Sual 13. Bir-birindən maraqlı suallardır. B-nin azalan həndəsi silsiləsində B2 minus B1 üstə gələk azalandı təbii ki. B3 minus B2 üstə gələk B4 minus B3 bərabər 27. B1-i verib 3. Silsilə vurğunu soruşur. 2-nü soruşur. Deməli, birinci modul mənfidir. B3-dən B2 azalan olduğuna görə mənfidir. Mənfidir. Hər biri mənfi çıxacaq. Onda yazaram B2 minus, B1 minus B2 üstə gələk, B2 minus B3 bunlar gedər, üstə gələk, B3 minus B4 bunlar da getdi, bərabər 27. B1 minus B4 yazaram B1 2-nün kubu bərabər 27. B1-in yerinə 3 çıxartsam 1 minus 2 kubu bərabər 27. 1 minus 2-nün kubu 9, 2 də bərabərdir, mənfi 2. Vurğu soruşurdu, doğru cavab oldu, mənfi 2, E variantı. 14-cü sual. Nə verir bizə? B2, B4, baxın, hasil verir. B2, B4, B6, B6 da bu. B8, B10, 2, aha. B12, B14, 6 dənə
Ne sene bir artı oldu. 2, 4, 6, 8, 10, 13, 14. 2, 4, 6, 8, 10, 13, 14. Ha, düzdüm. B14'tü bu. Bölünsün. B1, B3, B5, B7, B9, B11, B13'e. Bu nispet 128'e beraberdir. İlk 6 adın cemi 315'e beraber olursa B4'ü diye tapar. B2, B14 bize B8'in kvadratını verir. B4, B13 de bize B8'in kvadratını verir. B6, B10 da bize B8'in kvadratını verir. Bırak B8. B1, B13 bize B7'nin kvadratını verir. B3, B11 bize B7'nin kvadratını verir. B5, B9 da bize B7'nin kvadratını verir. Bırak B7. Ne kaldı? B8'in üstündeki 4, 6, 7 bölünsün. B7'nin üstünde 7. Yani bunları hususalda ben böyle yazabilirim. Beraber 128'e 2 üstü 7'dir. B8'i B7'ye bölün de Q'nu veririm. Yani Q beraber 2. Q'nu tapdır 2. İlk 6 adın cəmi. B1 vurulsun. 2'nin üstü 6 minus 1 bölünsün. 2 minus 1 beraber 315. Bu getdi. 2'nin üstü 6 64 64 dön. 1 çıxan da 63. 63'dan ixtisar gedir bir 5 kalır. Deməli B1 beraber oldu 5. Bizden de bunu soruşurdu. Yox, B4'ü soruşurdu. B4 bərabərdir B1 Q'nun kubu. Yəni 5 vurak 8 bərabər 40. Doğru cevab oldu 14. C variantı. Sual 15. A n bərabər mənfi n kvadratı üstə gələk 8'in minus 10. Artıcılığın ən böyük qiymətini tapın. M'i taparam. M bərabər mənfi B bölünsün 2A bərabər mənfi 8 bölünsün mənfi 2 bərabər 4. Gətirib 4 qiymətini yerinə qazsam. A4 bərabər mənfi 16 üstə gələk 32 minus 10 bərabərdir. 26, 6. Doğru cavab oldu 6. 15 C variantı. Sual 16. Ədədi silsiləsində A-n minus 1 üstə gələk A-n. Üstə gələk A-n plus 1 bərabər 7-n minus 5. A8 tapın. A8 tapmaq üçün enə gəlin biz bir 8 qiyməti verək. A7 üstə gələk, A8 üstə gələk, A9 olacaq. Bərabər 7 vuraq 8 minus 5. A7, A9, 2 A8 verir. 3 A8 bərabər 56, 51. A8 bərabər 17. A8 soruşur, doğru cavab oldu 16. D variantı. Sual 17. Aynı da silsiləsində A2-5 üstə gələk A2-3 üstə gələk A2-1 bərabərdir 12-27 olarsa A5-i tapın. A5 bərabər sual. 5 tapmaq üçün gəlin enə 4 qiymət verək. En bərabər 4 olsa deməli 8 A3 üstə gələk A5 üstə gələk 9 A9 A9 yox 8, 7. Bağışlayın. 7 bərabərdir. 12'ni 4'ə vuraram. 48 minus 27. Bu bizə 2A5. 3A5 bərabərdir. 21. A5 bərabər 7. Doğru cavab oldu. 17 B variantı. Sual 18. B-nin də silsiləsində B-n minus 1 vurulsun. B-n vurulsun. B-n plus 1 bərabərdir. 8'in üstü N plus 1 olarsa P5 tapın. Kəndini 5 qiymət verək. M bərabər 5 olsun. B4 vuraq, B5 vuraq, B6 bərabərdir. 8'in üstü 6. Bu bizə 2B5 verir. Yəni B5'in nəyə oldu? Kubu bərabərdir. 8'i yazaram ki 64'ün üstü 3 kimi. 8'in üstü 6'nın. 3'lər getdi. Onu da B5 ilə bərabərdir. 64'ə. Doğru cavab oldu 18. A variantı. Sual 19. B-nin həndəsi silsiləsində B2-3 vurulsun, B2-1 vurulsun, B2-1 bərabərdir. 8 vurulsun, 3-ün üstü 6-6 olarsa B3-ü tapın. B3-ü tapmaq üçün, deməli, B3-ü soruşur da bizdən düzdür. N2 qiymət verim. N2 versəm, B1 vuraq, B3 vuraq, B5 bərabərdir. 8 vuraq, 2-nin üstü 12'den 6 çıxanda 6. B1, B5 bize B3'ün kvadratını verir. B3'ün kubu beraberdir. 2'nin kubu vurak 4'ün kubu. Buradan da B3 beraber 8 almış olarak doğru cevap olur. Bize neyi soruşur? Cevapta 18 yazıp biz aldık 8. Gəlin bir de baxaq. N beraberdi 2 verib düzdür mü? N beraber 2 qiymətində 4 B1 vurak, B3 vurak, B5 beraberdir. 8 vurak. 3'ün üstüdür bu. Ay bu hemen hiç yazmışam.
3'ün üstüdür. Bu da olacaq onda 3'ün bir dəqiqə 9 9'un kubu 18 hə üzr sayın səhv yazmışam. 19 doğru cavab oldu. B variant. 20-ci sual B ilə silsiləsində. B minus 2 vurulsun. B minus 1 vuraq. B vurulsun. B plus 1 vurulsun. B plus 2. Bərabər də 32 üstü N olarsa B7-ni tapın. N-ə 7 qiymət versək. B5 vuraq. B6 vuraq. B7 vuraq. B8 vur. B9 bərabər 32 üstü 7. B5 ilə B9 bizə B7-nin kvadratını verir. B6 ilə B8, B7-nin kvadratını verir. Vursun B7 bərabərdir. 2-nin üstü 7, bunun da üstü 5 yaza bilərəm. Buradan B7-nin üstü 5 bərabərdir. 2-nin üstü 7-nin üstü 5. 5-lər getdi. B7 bərabər 2-nin üstü 7, 128. Doğru cavab oldu. 20 E variantı. Bu qədər. Diqqətinizə görə sağ olun.